2024-cü ildə Amerika ağciyər assosiasiyasının ilk könüllü sağlamlıq agentliyi olan bərämin öyrənilməsi və qarşısının alınması üzrə milli assosiasiyanın yaradılmasından düz 120 il keçir. Ən uzunmüddətli fəaliyyəti ilə seçilən qurumun rəsmiləri saytlarında şərəfli yolun tarixindən bəhs ediblər. 120 ildə əldə etdiyimiz uğurlar ilə fəxr edirik. Fəaliyyət tariximiz əhəmiyyətli ictimai səhiyyə nailiyyətləri, əsaslı tədqiqatlar və ağciyər xəstəliyindən əziyyət çəkənlər üçün dəstək olmağımızla zəngindir. Bu gün biz şeklindən daha çox diqqətimizi 4 strategiy məqsədə yönəltmişik. Ağciyər xərçənginə qalib gəlmək, tütündən azad gələcək yaratmaq, hamı üçün təmiz hava uğrunda mübarizə aparmaq və ağciyər xəstəliyi ilə yaşayanların həyat keyfiyyətini yaxşılaşdırmaq. Səhiyyə TV olaraq qurumu təbrik edir və ana yurdumuzun səhiyyə fəaliyyətlərinin yaratdığı tibb assosiasiyalarının da uzunmüddətli və beynəlxalq miqyaslı işlər görməyə arzu edirik.